Salam dostlar, hər bir kəsi salamlayıram və təşəkkür edirəm bu vaxta kimi sona kimi qalıb dinlədiyinizə görə. Mən çıxışıma kiçik bir autorya da sualla başlamaq istəyirəm. Çətin görürəm amma təqribən başa düşəcəyəm. Gün ərzində ortalama olaraq sosial şəbəkələrdə 2 saatdan artıq vaxt keçirən neçə nəfər var aramızda? Amma səminiz cavablarınız lazımdır. Hardasa autoryanın hardasa autoryanın 60% əlini qaldırır. Mən elə görürəm bəlkə çoxdur amma statistika çox da maraqlı bir nəticə ön ön önə çıxarır. Keçən statistikası göstərir ki, bir insanın ortalama olaraq sosial şəbəkələrdə keçirdiyi vaxt 144 dəqiqədir. 2 saat 24 dəqiqədir. Bizim üçün bu anlayış zaman olaraq ifadə olunur və zaman olaraq önəmkəsb edir, amma sosial şəbəkə şirkətləri üçün bizim həmin 144 dəqiqə ərzində elədiyimiz əməliyyatlar və qoyduğumuz ən vacib və ən dəyərli iz olan datanın önəmini ortaya çıxarır. Bu 144 dəqiqə ilə bağlı maraqlı əsas statistik digər fərqlər var. Təbii ki, insana-insanı təyin edə bilən bir e, statistika da, amma nəticələr göstərir ki, ölkələrin inkişaf eləmə, e, inkişaf etmiş ölkələrdə sosial şəbəkədən istifadə daha aşağıdır və əksinə. Və biz də əslində bu dataların bu qədər çoxluğu, 144 dəqiqə insanın sosial şəbəkədə istifadə etməsi bu qədər datanın formalaşması məhz həmin tək şirkətlərinə, sosial şəbəkə şirkətlərinə imkan verir ki, əllərindəki datalardan istifadə edərək innovativ süni intellekt həlləri formalaşdırsınlar. Biz də bu gün məhz bunlardan danışacağıq. Mənim adım İbrahimdir. İbrahim Oruc oğlu Əzəizadə. Hal-hazırda VSpeak şirkətinin quruçu ortağı və rəhbəri vəzifəsində çalışıram. Bu biraz Mən qarşıdakı slaydlarda VSpeak-i digər sosial şəbəkələrlə müqayisə şəkildə danışacağıma görə ilk növbədə VSpeak-i təqdim etməliyəm lazımdır. Qısa şəkildə desək, VSpeak intellektual müzakirə və ideya paylaşımı platformasıdır. VSpeak-i digərlərindən fərqləndirən fərqli xarakterləri var. Birinci növbədə VSpeak-in target audience, yəni hədəf kütləsi fərqlidir. VSpeak hal-hazırda sosial şəbəkələrdə əyləncə tipli, əyləncə xarakterli, məzmunlu postlardan yorulmuş və daha çox intellektual müzakirələrin, fikir mübadilələrinin və xüsusilə debatların bir hissəsi olmağı hədəfləyən kütləni xitab eləməyi planlaşdırır. Və Vespik digərlərindən fərqləndirən bir önəmli funksionallıqları var. Vespikin istər ideyası, istər yüksəy suay dizaynı, istər hal-hazırda mövcud olan bütün funksionallıqları, insanların hal-hazırda sosial şəbəkələrdə qarşılaşdıqları mənfi psixoloji faktorların aradan qaldırılmasına əsaslanıb. Bunun üçün biz insan davranış psixologiyası üzərində işləyən psixoloqların həm elmi araşdırmalarına, həm də konsultasiyalarına əsaslan əsaslanmışıq. E, Funksionallıq olaraq Vispikdə fərqləndirən ən vacib önəmli, önəmli feature-lardan birini deyim. E, Vispik tam olaraq video əsaslı platformadır. Yəni elə təsəvvür edin ki, platformada kommentlər, reply-lar belə video formatındadır və insanlar bir-birinə video əsasında video zəncirləri vasitəsilə topiklar üzərində müzakirə apardılar. Biz hal-hazırda 1-lə yaxındı ki, VSP üzərində işləyirik. VSP gözü Amerika əsaslı bir şirkətdir. Dünyanın 6 fərqli ölkəsində yaşayan Azərbaycanlı professionallar olaraq, sahə ekspertləri olaraq bu platformanın üzərində çalışırıq və sevinincə hal oldu ki, artıq demək olar ki platformanın yekunlaşdırma mərhələsindəyik və qabaqda bir ə, çağırışım da olacaq. Gəlinin əvvəlində platforma ilk olaraq testinqinə başlayacağıq. Bayaqları bu mövzu haqqında məlumat verdim və bugünkü mövzumuz da süni intellektin sosial şəbəkə tətbiqidir. Süni intellekt barədə hamımız artıq məlumatlıyıq. Paneldəki digər ə, yoldaşlar da digər ekspertlər də bu sahə ilə bağlı fikirlərini bölüşdülər. Hamımız AI-nin artıq nə olduğunu bilirik. Xüsusən son 1-2 dərsimizdə ChatGPT, Midjourney, Stable Diffusion kimi platformaların inkişaf etməsi bu sahədə olmayan insanların da bu sayda marağının artmasına səbəb olub. Süni intellekt çox sürətlə inkişaf edir, bəli, amma süni intellektin inkişafında əsas rol oynayan element yenə də dəyişməz olaraq qalır. Bu datanın özüdür. Təbii ki, mən burada süni intellekt alqoritmlərin əsasını formalaştıran ML mühəndislərinin işini kiçiltmək istəmirəm, data engineering-i kiçiltmək istəmirəm, amma yenə əgər bu şirkətlərin əlində keyfiyyətli və yüksək həcmli data yoxdusa, o süni intellekt alqoritmlərindən effektiv nəticələr əldə etmək mümkünçülük olur. Və indi bizim hazırda rəqəmsal dünyamızda keçirdiyimiz dövrün, vaxtın böyük bir hissəsi məs sosial şəbəkələrdə keçir. Yəni indi təsəvvür edin ki, dünyada 4.8 milyard insan sosial şəbəkələrdən istifadə edir və gündəlik olaraq orta statistika ilə 144 dəqiqə vurduqda əldə olan datanın miqdarını təsəvvür eləmək mümkün olmur. Və bu artıq əslində tək şirkətlərə imkan verir ki, əllərindəki bu qədər böyük datadan, xüsusən insan yönümlü datadan daha keyfiyyətli AI solutionlar, süni intellek solutionları hazırlaya bilsinlər. Sizin ən çox vaxt keçirdiyiniz sosial şəbəkə sizi sizdən daha yaxşı tanıyır deyə çox maraqlı bir deyim var. Bu deyimi əslində təsdiq edən maraqlı araşdırmalar və eksperimentlər olub. Bunların ən populyarı 2015-ci ildə Stanford Universitetinin və Cambridge Universitetinin reserçerlər tərəfindən ortaya çıxarılıb. Qısaca olaraq nə ediblər? 17000 insan bu reserçə cəlb olunub və bu insanlar şahsiyyət psixologiyasının təyin olunması testinə keçiriblər. Big 5 psychology testi deyilir. İnsanlara bu onlayn şəkildə 17000 insana 100 sualdan ibarət suallar təqdim olunub, daha sonra bunların cavabları alınub. Eyni insanın xarakteristikası ortaya çıxarıldıqdan sonra həmin kandidatların analizini aparılması üçün eyni suallar 2 qrupa təqdim edilib. Biri bu insanların iş yoldaşları, dostları, yaxın bildiyi insanlardır. Digər isə bu resursun bir parçası olmaq istəyən kandidatların öz razılıqları əsasında ki, Facebook datları üzərində öyrədilmiş süni intellekt alqoritmidir. Və daha sonra bu iki qrupun nəticələri kandidatın verdiyi nəticələrlə müqayisə olunur. Və ortaya çox maraqlı bir fakt çıxır. Statistika da göstərir ki, researchun nəticəsi göstərir ki, ortalama olaraq Facebookdakı ancaq like datalarından söhbət gedir. Nə komment və digər datalardan söhbət getmir. Ancaq like dataları üzərində train olunmuş, öyrədilmiş süni intellekt alqoritmi sizi iş yoldaşlarınızdan 10, dostlarınızdan 70, ailə üzvlərinizdən 150 partnerinizə və həyat yoldaşlarınızdan 300 dəfə daha çox tanımağa başlayır. Bu bizim üçün ə, insan olaraq bəlkə də qorxucu bir statistika və ya təhlükəli görünən bir statistik ola bilər, amma bu əslində sosial şəbəkələrin uğurudur. Çünki sosial şəbəkələrin əsas qazanc prinsipi ilk növbədə userlərin tanımasından formalaşır. Mən burada ə, Hal-hazırda vaxtımızın azlığı ilə səbəb olaraq əsas use case-ləri, AI use case-lərini qeyd etmişəm. Amma burada çox da vacib 2 dənəsi var. Biz özümüz də indi hal-hazırda dünyada fərqli ölkələrdə yaşayan investorlarla V2P-i danışırıq və bizə verilən əsas suallardan biri Sizin biznes planınız nədir? Qazan strategiyanız nədir? Nədən pul qazanacaq kimi suallar olur. Əslində bunun cavabı çox sadədir. Çünki bütün sosial şəbəkə şirkətləri standart prosedurdan, üç prosedurdan keçirlər. Və bu üç proseduru keçə bilməyən sosial şəbəkə şirkəti bazarda öz payını tapa bilmir. Nədir bunlar? Bir neçə növbədə sosial şəbəkə şirkəti platformaya user cəlb etməlidir. Bunun fərqli yolları var. Güclü marketing e, ola bilər şirkətin. Personal branding ola bilər, Strech kimi və ya company branding-i ola bilər. Fərqli psixoloji manipulationlardan istifadə edə bilər. Platformanın özün hansısa bir innovativ solution olarkı digər platformalarda olmaz, ona görə insanlar sırf o platformanı istifadə etmək istəyir və sair. Bunun yolları çoxdur və fərqli şirkətlər fərqli üsullar istifadə edirlər. Müştərini qazanandan sonra sosial şəbəkə şirkətin ikinci ən vacib keçmə mərhələ olduğu proses həmin müştərini platformaya bağlı saxlamaqdır. Yəni dırnaq çəhrizinə bağlı saxlamaqdır və onlara Onların istəklərini başa düşəcək şəkildə kontentlə təmin etməkdir. Çünki özünüz də görürsüz ki, qabağınıza qarşınıza uyğun olmayan kontentlər çıxdığı halda siz o platformanın sizə uyğun olmadığını hiss edirsiniz və insanların belə deyək, çörnə getmə faizi, platformanı tərk etmə faizi yuxarı qalxır. Ona görə ikinci ən vacib məsələ platformanın userləri tanınması, profile targeting və həmin userlərə uyğun olaraq kontentin ortaya çıxarılması gəlir. Və üçüncü ən önəmlisi platformaya bağlı olan userlərə reklam satmaqdır. Əgər bu 3dən mərhələdən sosial şəbəkə platformasına keçə bilmirsə, bazarda öz payını tapa bilmir və gəlir mənbələri də o qədər yuxarı qalxmamış olur. Təbii ki, deyə bilərsiniz ki, elə platformalar var ki, donation sistemi ilə işləyir və yaxud da VIP paketlər satır. Bunun əsasında qazanclı formalaşan platformalar da var. Var, razıyam, amma statistika da göstərir ki, sosial şəbəkələrin qazanclarının 90%-in daha artığı sıfır dijital reklamların təklif olunması əsasında formalaşır. Bu da əslində digital marketinqin nə dərəcə önəmli olduğunu ortaya çıxarır. Mənim burada dediyim birinci məsələ 3 dənə məsələnin birincisi AI-a bağlı deyil. Burada daha çox marketinq komandasının işi var. İkinci və üçüncü məsələdə isə AI-ın extensive yüzü var. Yüksək səviyyədə AI istifadə olunur. Nəyə görə? Platformaya gələn userlərin qarşısına uyğun kontentlərin çıxarılması çox önəmli bir prosesdir. Çünki Facebook olsun, digər sosial şəbəkələr olsun, yüz minlərlə, milyonlarla platforma əsaslı olaraq dəyişir. Post qabağında sizə uyğun şəkildə postların çıxarılması olduqca önəmli bir məsələdir. Bunun üçün istifadə olunur recommendation system alqoritmləri. Hansı ki, AI alqoritmlə bir növüdür və mənim indi dediyim sırf bir bu case-də content recommendation alqoritmləri adlandırılır. Qısa şəkildə bu alqoritmin əslin işləmə prinsipi nə tərzdir? Alqoritm həm user-in datasını analiz edir, 120 platformada keçirdiyi vaxtlar, elədigi əməliyyatları ortaya çıxarır. Eyni zamanda əlindəki kontentdən analizini çıxarır. Kontentdən nə barədədir, kim tərəfindən paylaşılıb, nə vaxt paylaşılıb, hardan paylaşılıb kimi metadataları yığır. Və daha sonra fərqli alqoritmalardan, recommendation sistemlərinin collaborative filtering alqoritmləri var və yaxud da indi daha çox əlində böyük imkanları olan şirkətlər deep neural networklardan istifadə edirlər. Neuro collaborative learning kimi alqoritmlərdən istifadə eləyərək bu 2 sistem arasında user və content arasında similarity-tin ortaya çıxarılırlar. Və daha sonra həmin similarity-tin rankinginə əsasən insanların qabağına həmin postlar tövsiyə olaraq çıxarılır. Mənim qırmızı rəngdə qeyd etdiyim birinci case-dir. İkinci case qırmızı rəngdə qeyd etdiyim case isə sırf olaraq personalized ads olan hissədir. Bu də əslində ortaq yaxın bir prinsiplə işləyir. Burada isə bir tərəf yeni userdir, digər tərəf isə advertisementlərin metadatasıdır. Buradan da artıq görə bilərsiniz ki, bunlar ə, ə, sosial şəbəkələr üçün userin, targetin profilinin ə, analiz olunması, insanın profilinin analiz olunması nə dərəcə əhəmiyyətli bir faktordur. Biz Vispicdə nələr edirik və qarşıda nələr eləməyi planlaşdırırıq? Bizim hal-hazırda content recommendation alqoritmimiz var. Bura 2 dənə yanaşmamız mövcuddur. Birinci daha AI-dan kənar olan və sırf alqoritmik yöndə işləyən bir yanaşmadır. Bu bizə nəyə imkan verir? Prosesdə olacaq hər şeyi nisbətən öz kontrolumuzda və nəzarətimizdə saxlaya bilərik. Platformanın içərisinə gedən prosesləri. Digər yanaşmamız isə dərin öyrənmə alqoritminə əsaslanır, dip neural networklara əsaslanır və bizim əsl əsas məqsədimiz testing mərhələsində qurduğumuz bu iki sistemi həm hibrid formatda, birləşdirilmiş formatda, həm də ayrı-ayrı A/B testingləri ilə yoxlayıb ümumi bir nəticəyə gəlməyidir. Personalize Ads bu hal hazırda gedən bir prosesdir. Çünki advertisement ilə bağlı olan dataları nisbətən çətin tapırıq, amma müəyyən qədər artıq burada e, kiçik də olsa alqoritmalar qurulub və rekomendasiya alqoritmlərinin əsasında insanların qabağına uyğun advertisement-dan çıxarılmağını planlayırıq. Video reporting system. Dədim kimi VSP tam olaraq video platformasıdır. Platforma yazı yazılan bir yer yoxdur. Və ona görə də Bizim videonun özünü analiz eləməyimiz lazımdır və video reporting system əslində digər platformalarda olan bir sistemdir. Hansısa ki Instagram-da və yaxud da digər platformalarda görürsüz ki post paylaşırsınız, postu paylaşandan 5 dəqiqə sonra əgər nəyisə qaydanı pozmusunuzsa, post ya postunuz silinir, ya da sizə müəyyən qədər ban verilir və bunun əsasında platformadakı terms and conditionslar, yəni platforma uyğunluq müəyyən edilir. Biz də hal-hazırda kompüter e, vision alqoritmlərini istifadə eləyərək video reporting sistem hazırlamışıq. Hansı ki, bu 2 dənə mərhələdən ibarətdir bizdə. Bir görüntü analizi olunur, insanın görüntüsü analizi olunur və orada uyğunsuz görüntülər olanda platformadan e, bizə xəbərdarlıq olunur və biz ona uyğun şəkildə nəticə veririk. 2 isə videoda əgər səs varsa, biz speech to text işini eləyərək onu speech to text, yəni yazıya çeviririk, səsə yazıya çeviririk və daha sonra NLP texnikalardan istifadə edərək, xüsusən də ChatGPT istifadə eləyərək ordadakı konteksti başa düşməyə və onun ə, xüsusi olaraq hate speech və ya da ə, racial bir məna ifadə etdiyini, radikal bir nə nəticəyə gəldiyini analiz eləmiş oluruq. Chatbot, ə, chatbot barədə digər speakerlərlə çıxışları oldu. Chatbotlar digər platformalarda da var və biz VSP-də görmək istədiyimiz chatbot əslində VSP-i tam olaraq tanıyan bir chatbotdur. Biz hazırda bunu əlimizdə böyük miqdar data olmadığına görə ChatGPT üzərindən həll edirik və ChatGPT-yə V-Speak-in bütün funksionallıqlarını və texniki detallarını tam olaraq öyrətmişik və məqsədimiz odur ki, sabah userlər platformaya daxil olduqda texniki və qeyri-texniki nəsə problem olduqda birinci növbədə ChatGPT ilə danışsınlar və ChatGPT onlara uyğun olan nəticələri qarşına çıxara bilsin. Video upload edək. Video upload AI ə, digər platformalarda da yavaş-yavaş formalaşan bir şeydir. Əslində Burda videoda gördüyünüz, e, mockupda gördüyünüz məhz onun vizuallaşdırmasıdır. Biz istəyimiz odur ki, kontent kreatorların kontent yaratması üçün lazım olan bütün funksionallıqları öz platformamızda birləşdirək. Hansı ki, indi ChatGPT kimi e, texnologiyalar və ya Open e, AI-nin telli olsun və ya Midjourney kimi image və image generation olan platformalar ə istifadə olunur və digər platformalarda bunun inteqrasiyası ilə məşğul olurlar. Və biz indi hal-hazırda dəllikdən istifadə edərək insanların öz bəqqround imiclərini uyğun olan bəqqround imiclərini sorry. Tamamdır. Bizdə content create hissəsində, yəni generate background olan hissəsində həll eləməsini nəzərdə tuturuq. Gördüyünüz kimi sizə bir pəncərə açılır. Platforma tək yaza bildiyiniz yer buradır. Bu da istədiyiniz bəqqrounda uyğun olan ə yazını yazırsınız və ona uyğun şəkildə sizə 5 seçim gəlir dəlildən və sizin seçdiyinizə uyğun olaraq platformanın bəkqraundu, məs videonun bəkqraundu məs ona uyğunlaşdırılır. Ə, bir də to topics unification var. Dədim ki, V-Speakdə müzakirələr topiklər üzərində gedir, videolar əsasında gedir, amma topiklər üzərində gedir. Burda ən vacib məsələ topiklərin generalize olmasıdır. Çünki ə, eyni bir e, topika fərqli-fərqli subtopiklər yaratmaq olar və bu tipdə olan kontentlər çoxaldıqca onları kontrol etmək üçün mütləq şəkildə daha böyük bir klasterə, yəni papkaya yığılması lazımdır. Məsələn, yəni biz ə Qafqaz regionunun siyasətindən danışırıqsa, bu eyni zamanda general siyasətin içərisində olmalı olan mövzudur. Vispicdə daha general olan mövzular var və biz istəyirik ki, insanlar təzə topiklər yaradanda, topiklərin neymini qoyanda, çünki topikləri biz də insanlar da yarada bilirik, yalnız biz yaratmırıq. O topiklər eyni zamanda müəyyən olsun ki, bizdə hansı high level topika aiddisə, ona uyğunlaşdırılmış şəkildə bizim databaseimizdə də yazılsın. Bu da artıq bizdə bitmiş bir prosesdir bu arada. Gələcəkdə nə etmək istəyirik və əslində bu digər şirkətlərin də elədikləri və eləmək istədikləri prosesdir. Trend prediction. Trend prediction nəyə lazımdır? Gələcəyin trendləri nələrdir? Bu bir qədər çətin prosesdir. Çünki bunun üçün birinci növbədə platformanın özündə müəyyən illər data yığılmalıdır və signal analizə baxılmalıdır ki, məsələn, keçən il bu vaxtlarda nə tipdə olan Ə, topiklər və müzakirələr daha çox diqqət çəlib yerdi. Və alternativ olaraq ə, newslar, yəni xəbərlər analiz olunmalı idi ki, insanlara məlumat verilsin ki, bir aydan sonra, 2 aydan sonra bu tipdə olan maraqlı bir discussion gəlir. İnsanlar buna məlumatlı olanda nə olur? Bizim də əslində görmək istədiyimiz məsələ bunun content creatorlar üçün və advertisement şirkətləri üçün formalaşdırmamızdır ki, insanlara məlumat verək ki, baxın, 2 aydan sonra, 3 aydan sonra bir proses baş verəcək və bunun üçün siz indidən həm content az deyə bilərsiniz, həm də advertisement şirkətlər buna uyğun advertisement hazırlayıb öz məhsullarını daha rahat bir şəkildə, daha uyğun kütlənin qabağına, daha böyük reach alaraq ə, sata bilər. Ə, improve accessibility bu indiki sosial şəbəkələrin çatışmazlıqlarından biridir. Hansı ki, məsələn, eşitmə məhdiyyətli vətəndaşlarımız, görmə məhdiyyətli vətəndaşlarımızın ə, sosial şəbəkələrdən istifadəsi qısıtlıdır. Çünki onların funksionallıqları o problemi həll etməyə fokuslanmır. Bizim gələcəkdə görmək istədiyimiz həm əgər sign language recognition sistemləri vahidləşərsə, yəni eşitmə e e e qabiliyyətinin vətəndaşlarımızın danışdığı işarə dilini yazıya çevirən proqramlar var. Onlar daha çox formalaşarsa ə, və voice assistantlar da istifadə edərək bunu formalaşdırmaqdır. Misinformation and hate speech detection. Ə, bu çox önəmli bir mövzudur. Buna bir misal çəkəcəm. 2020-ci ilin prezident Amerikadakı prezident seçkilərində Donald Trump seçkilərdə məğlub olur və 2021-ci ilin yanvarın 6-sında Kapitolda ə, artıq Joe Biden-ın prezident seçiləcəyi barədə bir announcement olacaq və bu əslində 6 yanvar Kapital yürüşü olaraq adlandırılır. Burada məsələ nədir? Trumpun tərəfdarları, yəni sağ aktivistlər deyək, bunlar kapitola hücum, yəni yürüüş təşkil edirlər və ölkədə bu seçkinin saxta olduğunu, səslerin oğurlandığını və bu seçkinin keçirilməməsi lazım gəldiyini iddia etməyə çalışdı və kapitola qarşı yürüüş tə təşkil edirlər. Bunun AI ilə bağlantısı nədir? Və sosial şəbəkə şirkətlərinə bağlantısı nədir? Sonradan Amerika məhkəməsi və Amerika hökuməti xüsusən Facebook və Twitter-ə məlumat verir ki, onların rekomendasiya alqoritmləri bu tipdə misinformatsiyanı verən postları daha çox insanların qabağına çıxarır. Çünki əslində rekomendasiya alqoritması məntiqodur ki, hansı post, hansı belə deyək, paylaşım daha çox insana ric ola biləcəksə, daha çox insan qabağına çıxa biləcəksə, o postları avtomatik daha çox önə çıxarmağa başlayır və o bir müddətdən sonra insanlar bu postlar barədə ə, bu mövzu haqqında kifayət qədər post paylaşdılar və bu bir növ qırıda bir informasiya bütün ölkədə yayılır və bu bir misinformasiyanın bir növ sosial şəbəkə üzərindən yayılmış olurlar. Ona görə şi, həmin sosial şəbəkə şirkətlərinə bunla bağlı olan texnologiyaların inkişaf elətməli lazım olduğu vurğulanıb. Dynamic recommendation system. Bu biri var statikdən recommendation system, biri var dinamik. Buna bir misal çəkəcəm. Bəlkə də fikir vermisiniz sizə qarşınıza çıxıb bu hal. Instagram-a məsələn Reels-inə girirsiniz, görürsüz ki, Reels-inə girəndə normalda sizin qabağınıza tövsiyə eləmədiyi formatda bir post çıxarır. Amma normalda bu belə tip postlar siz heç baxmamısınız və maraqlı gəlməyib. Siz o posta baxdığınız halda Həmin sessiya müddətində eyni tipdə olan postlar davamlı şəkildə sizin qabağınıza göstərilir. Amma siz o session-dan çıxıb təzən platforma yenidən qayıtsaz, görəcəksiniz ki, o postları görməyəcəksiniz. Çünki bu dynamic recommendation sistemdən və bu bir session oyğunudur. Yəni siz bir dəfə platformadan istifadə edirsiniz müddət ərzində dynamic recommendation system işləyir və həmin session bağlananda həmin rekomendasiya alqoritmi də bitmiş olur. Bu daha çox A/B testing üçün istifadə olunur ki, insanların fərqli maraqlarını ölçə bilsinlər. AI enhanced creativity space-də ə bayaq dediyim kimi indiki müasir image və video generation gələcəkdə indi video generationlarda olacaq və text generation alqoritmlərinin platformaların içərisində istifadəsinin təmin eləməkdir. Qısa şəkildə AI-ın sosial şəbəkədə istifadəsi nə tipli problemləri ola bilər, bundan danışmaq istəyirəm. Birinci növbədə bias. Bununla bayaqları, bununla bağlı kifayət qədər müzakirə oldu. Maşın öyrənmə alqoritmləri və süni intellekt alqoritmləri heç təmrik yaxşı nəticələr vermir və bir növ diskriminativ doğru data ilə təsdiq edilmədi və doğru treyn olunmadı, doğru öyrədilmədi də. Bura diskriminativ nəticələrə gətirib çıxara bilər. Bu da sosial şəbəkələr üçün çox daha əhəmiyyətlidir, çünki bütün sosial ə, sistem hal-hazırda digital dünyada onların üzərində qurulub və hər hansı bir uyğunsuzluq onların ciddi şəkildə cəzalandırılmasına və problemlərə gətirib çıxara bilər. Buna misal olaraq məsələn 2019-cu ildə Facebook-da bir кейs olmuşdu. Ə Məlumat olar, Facebook məhkəməyə vermiş bir dövlət qurumu var idi və əsas verilən nəticələrdən biri oydu ki, Facebook həm insanların qabağına jobları çıxaranda, iş elanlarını çıxaranda racial statusuna baxır qərar vermə məsələsində. Və digər bir case var idi ki, qara dərili vətəndaşların qarşısına ancaq rental house reklamları çıxarılır, amma ağ dərili vətəndaşların qarşısına satılıq elanlar çıxarır. Və alqayın burada artıq insanlar bundan narazılıq bildirirlər ki, siz mənim deməli datamı götürmüsüz və mənim konsentim olmadan mənim racial statusuma görə qərar versə və mənim demokratik hüquqlarıma əlindən almış olursuz. Və buna çox ciddi problemlərdir, xüsusən də Amerikada ə bu tipli məsələlər çox ciddi yanaşılır. Ona görə də bunun üçün mütləq şəkildə etik AI qaydlaynlar hazırlanmalıdır. Hal-hazırda da böyük şirkətlərin partnership onun AI dedilər, PAİ dediləri artıq ortaq bir sistem var, mərkəzi bir sistem var ki, bu şirkətlər ortaq bir qərarlar ətrafında ıı, dataların yüzüzü ilə bağlı olan məsələlərə baxırlar. İki transparency-dir. Yəni sosial şəbəkə şirkətləri normalda sizə platformada olan bütün süni intellekt texnologiyaları nə tipdə işlədiyini məlumat verməsi lazımdır və bunların açıq şəkildə insanlara bildirilməsi lazımdır. Hal-hazırda sosial şəbəkə platformaları arasında daha explainable olan məhz Twitterdir, X-dir. Çünki Elon Musk özü də açıqlama vermişdi bu ilin əvvəlində, mart ayında artıq Twitter-in rekomendasiya alqoritmi necə işlədiyini GitHub-a yerləşdiriblər və özləri də detallı şəkildə məlumat veriblər ki, alqoritmi necə işləyir, hansı mərhələdə, hansı prosesdə nə tipdə olan qərarlar verir. Və ona görə şirkətlər bu mövzuda mütləq şəkildə daha çox explainable AI alqoritmlərindən istifadə etməlidirlər, nəinki açıqlaması çətin olan alqoritmlər. 3 privacy məsələsi. Privacy məsələsi deyən kimi ağla 2016-cı ildə ə, olan bir case gəlir. Cambridge Analytica case-i. Bəlkə də çoxunuz bu barədə eşitmisiniz. Hansı ki, prezident seçkilərində belə ciddi təsir olmuşdu. E, qısa şəkildə desəm, e, Facebookun içərisinə yaradılan bir oyun vasitəsi ilə normalda ancaq insanların o həmin oyunu oynayan dat insanların datasını siz götürə bilərsizsə, həmin şirkət boşluqdan istifadə edərək eyni zamanda onların özünün deyil, dostlarının da datasını collect edir və daha sonra bu data satılır Cambridge Analytica şirkətinə. Cambridge Analytica şirkəti siyasətdə ən çox analitik həllər təklif edən şirkətlərdən biridir. Hansı ki, 2016-cı ildə Donald Trumpun seçki kampaniyasında əsas ə, analitik ə, partnership olub. Və 2018-ci ortaya çıxır ki, bu datalar əslində insanların konsentası olmadan istifadə edilib və Facebook buna görə məhkəməyə verilir və tarixin ən böyük cəzasını, təxminən 5.5 milyard dollarlıq cəriməyə sürüklənir. Ona görə bu məsellərə ciddi şəkildə ə, ə, əməl olunmalıdır. Bunun üçün GDPR qanunları var, Avropa İttifaqında dəstəkləyən və GDPR qanunları bütün şirkətləri əhatə eləyir və Avropa İttifaqında platformasını təqdim etməyə çalışan şirkətlər bu qanunlara tabe olmalıdırlar. İkinci hissə daha yeni-yeni insanların artı diqqətinə ə, çatmağa başlamış Federated Learning-dir. Qısa şəkildə bunun işləmə məntiqi nədir? Daha çox decentralized sistemlər kimi fəaliyyət göstərir. Amma burada məsələ necədir? Normalda maşın e, süni intellekt alqoritimləri treyn olunması üçün bütün datanı əldə yığmalı və data onun hamısı üzərində alqoritmin öyrədilməli idi. Amma federated learning nədir? Elə təsəvvür edin ki, mərkəzdə bir süni intellekt ə, proqramı var və bu proqram eyni şəkildə bütün nodlara, bütün userlərə data əlinə saxlayıb bütün userlərə göndərilir. Və həmin alqoritm ancaq həmin userlərin e, lokalında treyn olunur. Və daha sonra alqoritmin ancaq nəticələri mərkəzi sistemə gəlir. Yəni veytləri, bayaqları e, burada danışılan mövzudur. Və ona görə də həmin alqoritmlər əslində dataları görmür. Datanın ancaq nəticələrinə görür. Sonradan mərkəzə gələn e, o datalar, dataların nəticələri, modelin nəticələri təzədən generalize olunur və əgər uyğun nəticədirsə yenidən göndərilib yenidən treyn olmağa başlayır, hansı ki ən yaxşı nəticəni alana kimi. Bu daha yeni bir konseptdir və yavaş-yavaş buna da keçid olması planlaşdırılır human oversight bu insan həmişə nəzarəti əldə saxlamaalıdır. Həmişə insan qərarvermə mexanizminin bir parçası olmalıdır məsələsidir və ona görə də auditlər mütləq şəkildə olmalıdır. Misinformation və manipulation bu aydın məsələ, bayaq məsələdir. Bayaq danışdığım məsələlərdədir. Ona görə də şirkətlər mütləq şəkildə insanların hüquqi haqqlarını əlinə almaması üçün bu ictimaiyyətdə sənət əlaqətini inkişaf elətdirməli və sosial şəbəkə platformalarında misin formasiyanın və manipulyasiyanın qarşısını alması yöndə işlər görməlidir. Və scalability ən vacib məsələdir. Bayaq dediyim kimi, hazırda ə, 100, 120 də səhifələrsə 120 zettabayt datamız var internetdə və bu 2 il sonra, 2 il sonra 2025-ci ilə qədər 180 zettabayt olar. Exponential artır və təsəvvür edin ki, bu tipli dataları həm yadda saxlamaq, həm bunun üzərində treynlər aparmaq nə dərəcə önəmli bir çətinlik yaradır. Ona görə şirkətlər və xüsusən cloud şirkətləri bu tipdə olan texnologiyaların və infrastrukturun inkişafı yönündə ciddi səylər göstərirlər. Mən çıxışa meyləşdirməmişdən əvvəl bir çağırışım olacaq. Bəylə dediyim kimi, biz artıq ə, Biz bu ikin erken versiyasını bitirmişik və gözləntimiz odur ki, gələn ilin fevral ayında hər hansı bir problem çıxmasa, platformanın irkin testing mərhələsini keçirəcək. Harda-sə 100 userlə platformanı yoxlayıb ideyanı test etməyi planlaşdırırıq. Burada görəndiz bütün texnologiyalar olmayacaq, amma istifadə edəcəyimiz texnologiyalar da onun içərisində olacaq. Əgər intellektual müzakirələrə maraqlısınızsa, debatlara maraqlısınızsa, Biz bizim bir parçası olmaq istəyirsinizsə hər birinizi dəvət eləyirəm. Siz də öz dostlarınızla da eyni zamanda bunu bölüşə bilərsiniz. Elə mələ olduğunuz sadəcə skan elib kiçik bir formu doldurmaqdır ki, platforma həm App Store-da həm də Play Store-da çıxdığı zaman sizə bu barədə məlumat versin. Bizə sosial şəbəkə accountlarımızdan da izləyib oradan da eyni linki əldə edə bilərsiniz. Mənim çıxışım bu qədər. Ümid edirəm ki, həm maraqlı, həm də öyrədici oldu. Hər zaman fikir mübadiləsinə və feedbacklərə açığam. İstər burada olsun, istər ə, bu mitinqdən sonra biz onlayn sosial şəbəkə platformaları vasitəsilə tapıb öz fikirlərinizi bölüşsəz sevinərik. Hər bir kəsə təşəkkürlər. Sağ olun.